Ermənistanın beynəlxalq hüquq məsələləri üzrə nümayəndəsi Yegişe Kerokasyan istefa verəcək. Unikalın məlumatına görə bu barədə erməni kimi məlumat yayıb. Qeyd olunub ki, nümayəndə Azərbaycanın düzəliş etdiyi sülh sazişinin 10-cu paketi ilə tanış olduqdan sonra istefa vermək qərarına gəlib. Məlumatda deyilir ki, sülh paketində Ermənistandan müxtəlif beynəlxalq məhkəmələrdə Azərbaycana qarşı bütün iddialardan əl çəkməsi tələb olunub. Yerli diplomatik dairələrdəki mənbələrimiz Paşinyan hakimiyyətinin bu tələbləri yerinə yetirməyə hazır olduğunu iddia edir. Bu da Ermənistanın beynəlxalq hüquq məsələləri üzrə nümayəndəsi Yegişe Kerokasyanın qəzəbinə səbəb olub. O, israr edir ki, hazırladığı iddiaları geri götürməyəcək və məzuniyyətdən qayıtmadan istefaya gedəcək deyə məlumatda deyilir.